Hörmətli hakim, ünvansız məktub olmur. Ünvansız təhqiramı ifadələr işlədi. Necə yani ünvansız? Mən ora taksi şoförü aparmışdı, mən ora market satıcısı aparmışdı. Süleymanov Bəhruz Süleymanoğlu bildirir ki, onu Tovuz rayonunda olarkən polis əməkdaşları saxlayaraq bölməyə aparıblar. Daha sonra isə rayon məhkəməsinə vətəndaş aparılaraq, məhkəmənin hakimi Baxşiyev Qafil Yavəroğlu onu əsassız şəkildə ünvansız təhqirlər işlətdiyini deyərək 15 oktyabr 2019-cu ildə 10 gün inzibati həbs qərarı verib. Hakimin heç bir əsası olmadan haqsızlıq etdiyini deyir şikayətçi. Vətəndaş üzünü tutub Daxili İşlər Naziri Vilayət Eyvazova, Baş Prokuror Kamran Əliyevə və Ədliyyə Naziri Fikrət Məmmədovdan bu məsələnin araşdırılmasını xahiş edir. Qadaman Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev başda olmaqla Baş Prokuror Kamran Əliyev cənablarına, Daxili İşlər Naziri Vilayət Eyvazov cənablarına, Ədliyyə Naziri Fikrət Məmmədov cənablarına müraciət edirəm. Çünki hər üçünün, üç qurumun üçünün də Tovuz rayonuna təyin elədiyi polis rəisi, prokuror və məhkəmə sədri qeyri-qanuni qərarlar çıxardıblar. Məlumat üçün bildirim ki, Tovuz rayon məhkəməsinin hakimi Baxşiyev Qafil Yavəroğlu 15 oktyabr 2019-cu il tarixində mənim haqqımda inzibati xəta ilə 10 sutka həbs veribdir. Və bunun da heç bir əsası yoxdur. İndi mən faktlarla sizə danışacağım və aidiyyatı qurumlar da bundan tapşırıqlarını verməyi xahiş edirəm. Baxşiyev Qafil Yavəroğlu hakim göstərir ki, mən Süleymanov Bəhruz Süleymanoğlu 14 oktyabr 2019-cu il tarixdə Tovuz rayonuna qonaq getmişəm və həmin günü də geriyə qayıtmışam. Qayıdarkən məni Tovuz rayon yol patrol xidməti əməkdaşları tərəfindən saxlama əmri verilib, saxlamışam və mənim avtomobilimlə yol nəqliyyat hadisə törədildiyi bildirilib. Mənim idarəyə gəlməm deyilib. Onlarla birlikdə mən idarəyə gəlmişəm, idarənin həyətində hakimin burada göstərdiyi. Mən əsassız yerə gətirildiyimi düşünərək nəlayıq söhüşlər, nəlayıq ifadələr səsləndirmişəm, ünvansız. Mən ilk növbədə həmin hakimə bildirmək istəyirəm ki, mən necə əsassız yerə deyə bilərəm ki, məni gətirmişsiniz. Mənim avtomobilim vurulmuş vəziyyətdədir. Bu maşının şəkilidir. Ondan bir gün əvvəl hadisə törədilibdir bu maşınla. Mən necə deyə bilərəm ki, məni əsassız yerə gətirmişsiniz. Və həmin hakimə mən bildirmək istəyirəm ki, hörmətli hakim, ünvansız məktub olmur. Burada yazırlar ki, ünvansız təhqiramı ifadələr işlədi. Necə yani ünvansız? Mən ora taksi şoförü aparmışdı, mən ora market satıcısı aparmışdı, polis əməkdaşları aparıqlar. Əgər mən düşünmüşəmsə ki, məni əsassız yerə gətirilmişəm, mən elə polis əməkdaşlarının ünvanına işlədərdim o sözləri. Əlbəttə ki, bu mənə məxsus deyil, bu mənim nə tərbiyəmə, nə də həyat tərzimə uyğun deyil ki, təhqiramı sözlər, mən bu sosial şəbəkələrin özündə də haradasa söyüş, təhqir görəndə mən onları həmişə pisləmişəm. Burada götürüb yazır ki, 14 oktyabr, Tovuz rayon ərazisində hərəkətdə olan zaman. Birincisi, mən Tovuz rayonunda 14-ü avtomobil idarə etməmişəm. Mən 14-ü olmuşam, avtomobil bu vəziyyətdə Ağdaş rayonun ərazisində. 13-ü axşam mən Tovuz rayonundan çıxmışam, 13-ü gecəsi mən Ağdaş Xaldan yolunda radarlara düşmüşəm. 3 dənə radarım var. Tovuz rayon məhkəməsi nəyə əsaslanaraq məni Tovuz rayonunda 14-ü avtomobil idarə etməyimi qeyd edib, mən onu anlaya bilmirəm. Bu da Ağdaş rayon yol patrol xidmətinin, bax burada qırmızı hərflərlə göstərir Ağdaş rayon. Burada da mənə 400 manat, ad familiyam 400 manat cərimə yazılıb sərxoş halda avtomobil idarə etdiyim üçün. Tovuz rayon məhkəməsinin hakimi belə demək istəyir ki, Ağdaş yol patrol xidməti mənə sərxoş halda protokol təqdim edib və sərxoş halda da avtomobili mənə verib, mən Tovuz istiqamətdə hərəkət etmişəm. Mən saat 12-yə qalmış Ağdaşda olmuşam. Ağdaş polis idarəsində mənə protokol tərtib olunubdur. Və bu göstərir ki, saat 14, saat 15:20-də mən
Tovuz rayon polisi arasında gətirilmişəm. Tovuz rayon polis əməkdaşları tərəfindən. Mən Tovuz rayon arasında heç bir Tovuz rayonunda yol patrol xidmətində idarə işçi saxlamayıbdır.